Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. 7 illik ilişkilərini evliliklə tacılandıran Türkiyənin məşhur aktrisası Meriç Aral və Serkan Kəskindən yeni görüntülər gəldi. Meriç Aral toydan olan möhtəşəm görüntülərini sosial media hesabında sevənləri ilə bölüşdü. Həmin görüntülər izləyicilərin marağına səbəb oldu. Paylaşıma qısa zaman ərzində çox sayda bəyəni və şərh gəldi. Sözgedən görüntüləri təqdim edirik. Buyurun, izləyin.